İmişli rayon sakinləri ilə həmin rayon xəstəxanasının rəhbəri arasında münaqişə yaranıb. Vətəndaşlar ondan rayondan getməsini tələb ediblər. Əlamların Gəlsin, mənim qardaşım, əpəlim, onda mən dərimi qoymuşam. Səs ayın 9-u bilməyəcək. Səs, doğacaq görüşürüz. Sən bilməyəm dəstək. Sən bilməyəm dəstək. Sən bilməyəm dəstək. Sən bilməyəm dəstək. O, öldürüm dəyəmə lan. Qarşıq qılabı, mən bilməyəm dəyəmə lan. Bıya, pəsəl. Sən bilməyəm dəstək. Bizə belə xəstəxana müdürü lazımdır. Qarabağdakı bizim üçün hamısı. Lazımdır bizə. Hamısına ki, niyə bir nəfərin indi bilmə getirəm? Əlanların yuvaldaşını yalan deyirsən, yusuf onu görsün. Yalasam etsin, ben yalasam. Sen yalasınlə yalanlaşınlar orada. Sen böylelerin Ankara'da soran çık git buradan. Sen çık git. Sen ben göndereceğim, seni ben göndereceğim. Çok sağ ol. Seni ben göndereceğim. Anladım onu. Sen bir tane getirin. Ya. Ay sen kalıp değil. Ne yapayım ya ben hadi sen. Kalıp değil ben bir şey. Sakinlər qeyd edir ki, namizədin keçirdiyi görüşlərə müəllimlər, mədəniyyət və səhiyyə işçiləri məcburən gətirilir. Belə ki, bu vətəndaşlar iş vaxtlarında iş yeri əvəzinə namizədin görüşündə olur. Necə mi? Dayanın da, biraz müsahibə verməli. Hansı qurumdan gəlmiş, harada işləyirsiniz? Səhiyyədə. Səhiyyədə? Bu günlərim iş vaxtı, siz burada yəni iş vaxtının qoyumuza gəlmişsiniz? Kartınızı almağa gəlmişik, kart. Bildim də, iş vaxtı, səhiyyə işçiləri iş vaxtı işdən necə çıxıb gələ bilər? Bəlicərdə var da, kartın maaş kartı tutamaya gəlmişik. Məlim, maaş kart nədir, o uşaq oyunu qədim. Səhiyyə işçiləri iş vaxtında bura gələ bilməz axı? Maaş kartını almaq olur. Maaş kartı orada olur. Yox, burada maaş kartı benim var. Görüşdə, amma sizi anladıqlar. Topa gedməyin ki, xəstəxananın boş olduğu görükməsin. Hal-hazda xəstəxana işçiləri. Xahiş edirəm. Xahiş edirəm, mane olmur. Təxribat yaratmır. Mən.
Sən qulaq yavaş. Mən öz hüququmdan istifadə edirəm. Hüququndan ya. Mən öz hüququmdan istifadə edirəm. Siz burada tabiqlərdən öz hüququndan istifadə edirəm. Məktədə məlbərsək vermək qoymurlar. Vətəndaşı qoymurlar. Yox, yox, yox. Siz burada yaxınlaşmaz. Sağ lazımdır mənim üçün. Bilmə, sənin danışığından biləm ki, sən ümumiyyət demişsin, seçici deyilsən. Məktəb bağla, təhsil, hamısını gətir, sox bura. Və mı görmür, yemişdi. Yox, Məcburi qəhələ salmadı heyvana. Düzgün namizəddi, xalqın içində... Gəl əqiqə ilə. Gəlsin, cəmatın içində keçirsin, deyə cilasın. Xalqı yıxsın bura, desin, ay cəmat, görüşə gəlir. Xalqı yıxmışdı, nəşə qaçdı? Çünki satqındaxı.